Bəli, biz 44 günlük müharibədən alnı açıq çıxdıq. Bunu şəhidlərimiz, qazilərimiz, əsgərlərimiz sayəsində bacardıq. Onlar bizim rahatlığımız üçün gecə gündüz demədən soyuqda, şaxtada torpaqlarımızı mənfur düşməndən qoruyur. Bugün isə nəhayət əsgərlərimiz öz halal qazanclarına qovuşdular. Bu pulları onlar əziyyətlə, zəhmətlə, alın təri ilə, əllərinin qabarı ilə qazandılar. Bizlər nə etsək də sizə olan borcumuzu ödəyə bilmərik. Tanrı sizi qorusun, vətən oğulları. Mən Mirafaz Sudzadə, döyüş iştirakçısı 21 yaşlı gənc. Döyüşdə iştirak etdiyimizə görə mənə 1200 manat pul verildi. Allah razı olsun. Bu halal puldu, yəni döyüşdə iştirak elədik, əziyyət çəkdik. Sevinə də bilərdim, amma bu pul alanda bir şey yadıma düşdü ki mənim. Mən sağansa mənə bu pul verildi 1200 manat. İndi qazilərimiz, veteranlarımız da var və ən əsas da şəhidlərimiz var. Bu pullar şəhid ailələrinə də veriləcək. Amma şəhidin qanı vallah necə deyim, ancaq qisasla alınır, pulla yox. Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhidin valideyninə 100 min də versələr o övlad acısı, yəni pulundan dəyişilmir, yəni unudulmur. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Səfərbəri və könüllü gələn hərbi xidmətə əskərlərin bu vəsaitlərin hamısı verildi bu günləri. Şükür Allah. Yaşasın Azərbaycan.